traktor gələ, məxsusən Difarasda çox mütəzəlzil görsətdi. Hətta gördünüz ki, Sircanda Nemedovun fişarın gətdi bu tərəfə. Və bu defai senəfərə müstəlzimi budur ki, 3 dənə defai sürətin ola. Həm kar defai də qəbul olar, həm kar həmlədə də sürəti olar. Çünki sən defalağın sürəti olmasa məcbursan, bir xətt dallıq oynayasan, presi aparasan, dalıya xod be xod tim gedər dalıya və tirəşdür də dombalı bu futbol dər. İndi Ayı Berdiyev iki şivədən birinci intihab eləyir. Ya gələ difasın öz yeksevomi difasından dif eləyə, bazı konanı sürəti ilə gedə, hala intiqal, hay səri ya ziddə həmlə. Bunlarda müvəffəq ola ya işləyir, vaqəm Peres vura, həm vay Pereslərimiz var futbolda, bula işləyə ki, bu timinə olmaz. Çün difa və bizim omqa difamızda gün gördüz mütəzəlzəl və kondu hala. Hamısı da dostlarımızdır, yaxcı futbolistlər. Vəli xob, onu o futbolist ki, tirəşdür, axtarır. Bu difa vəsətlərlə olmayacaqdır. Bugün difa rastda da bizim vaqiyyətdə bu şişay müxalifində, çi həmlədə, çi difada. Difa rast ki, deyəndə fullback rast, yəni isə difa iki ayı Berdiyev qoymuşdu. Fullback rastda bizim gər rast nəfərimiz, məsələn, elə bir nəfər olar ki, həm təvanı viyoto məqsə, təvanı həvazısı yuxarı ola, həm həmlədə ola, həm difad ola, həm karı həmləyisi qəv ola, həm karı difayisi qəv ola. Çün betənhayı tuğlu zəmini səmtə rastda cərə puşiş verə. Və həmçinin çəpdə də hala Rəzi Zakfur mütəvəssit ve bağlı idi, qabilə qəbul idi. Vəli xob, büyünlə əmə o səbci ki, tirəşdür, dombal eləyir, səmtə rastında cərə Daniyal İsmailifər ola, cədə bu, ya Mehdi Tikdər ola. Biz indi bəd əzin ki, Milad Fəxrəddini ya Tikdəri tirəşdirdən gedibdir mütəəssifanə. Üç fəslədə eləyənməmişik bulan Cahi Qozinin gətirək və o da deyirəm, son marketing çox səxt çətin idi Villəməd. Bazarı nəql intiqala çox feşordə idi, çox bəhəm rixdə idi. Çünki tim, bəzi timlərin vaqən sərsamavər pullar var əlində, az cümlə istiqlal. Az cümlə Sepahan. Yəni, sən neçə deyirsən, do bərabərin deyir. Bu, əsən bazikonu, cəhətisən də sabahlama bazikon əzləz ruh rəvanı dodel olur. Eləyə bilə o, nüqatı zəfin puşiş verir. Nüqatı zəfi də məşhud idi. Yəni, bir dənə sadə futbola adam baxanda görürdü ki, bir nəmə, biz elə bir daha cəmə futbola da bəyək baxırdıq. Hamı o nüqatı zəfin dedi. Bəli, xob, şəkli ki, S-5-2-a traktor tutmuşdu, strateji S-5-2-a. Şuay hərəkəti bazikonlar düz idi, bir məqə cəm olurdu. Biz elə Perestə, yəni xətt bazi traktor gərək müşəxəs ola. Vaqəm, bu defa vəsətdənim, ay, Berdiyev gərək təsmim tutar ki, ya, öz yeksəbumi defaisindən səri, benoy amiyanə biz deyər, həmləxor defa qoyar ki, ta puşiş verə. O fəzaya gəp içi poşt difasında icad olur. Ya inki gələk gələ təğirat icad verə timində sətlərsət bu gələ bu sistemə iki nəfər traktor cəzb eləyə ki, hala mən ehsas eləyirəm Haşimi Necad bir xatiri sürət içi varıdı. Hala məsələn dostanı oyunlarda bunu yerinə sala biləydi ya orada de golfaster cami ofda eləyə bilər. Tün sürəti var, puşişdə əzavür cəşəydi. Eləyə bilər bir unvanə fullback, halfback rastda bu traktoru köməhliq eləyə. Haşimi Necad hala ona da cəhə fürsət verilə. Onda azmın xətası olacaq. Sətlərsə cədid nəfəratın azmın xətası vardı. Bir nəmə xaricilərində gördünüz ki, traktorun dərdilər, məxsusən Abdaşdəki nəfərimiz qutlar var. Kəmzər futbol oynayırdı, bağış idi, zərba həm Yeah.
دربر گرفته، پاس عالی آشوری، فرصت برای گلگار توی دروازه. یه گل استثنایی میزنن شاگردای امیر قلعه‌نویی. اینجا ببینیم عالی چرخید و کنترل کرد آشوری، ارسال بلند، فرصت برای گلگوهری ها، میرن که گل بعدی رو بزنن. کجا زد ضربه رو؟ کیروش استنلی. آشوری حرکت کرده، تیکلری میفرسته توپا بعد دست کنن مدافعین، یه ضربه محکم از تبریزی. تیم گلگوهر پشت محوطه جریمه، صاحب توپ کماکان، آبی پوشه میزبان و توی دروازه گل دوم برای گلگوهر به ثمر میرسه. ریکاردو آلوز میفرسته با پای چپ، یه ضربه سر و توی دروازه. محمد عباس‌زاده میزنه، صحبت میکنه با بازیکن خودش، خداوندلو، ارسالش خطرناک داخل محمد رضا میگیره. محمد رضا اخباری آلوز ضربه رو مستقیم میزنه و یه واکنش دیدنی از محسن فروزان. تنبیه خواهد شد توسط مربی. حالا فرصه به قاسم نژاد، چقدر خوب کار کرده امین، توپ انگار به دست مدافع تراکتور خورده. اینم صحنه قبلی است که اعتقادشان توپ به دست هاشمی نژاد برخورد کرده. آلوز نگرسه با داخل پای چپ روی نقطه پنالتی، یه ضربه یه سر خطرناک و کوپال نازمی سوت پایان بازی رو به صدا در آورد. 2-1 گلگوهر تراکتور رو شکست. همه یاخته اویناده، ولی خب صفحات این بغلنده نفری چه اوینه جه او دا کارهای دفاعیده توخ گوه اولا، یعنی گیت مخلانده توخ گوه اولا چه بیزر با گستاوی دف چیم خارجمیز بیزر دفاعیده کارهای دفاعیده ضعیفید، یعنی هر نگه اونا جوره او سبچته بازی کن به عنوان پلی میچر توختر یاخته ده چه استفاده اولا تا اینجا توختر درجه رول میاد. توپچیر نفر استیر ارده دونده اولا توپچیر اولا صفحات این دونده چیزی یاخزیدی شوهای پوششده یاخزیدی حالا باشدارده به حد کافی از حد گده نجوره درجه رول ارده باشده آورده. ولی خب دیم ده ترشتر بیزر ره نقل انتقالات ده حالا شاید بندن ده یاخزی تر ایلیه بلرده. ولی مثلا من özüm بیون سامانلر ایمان واقعا یرین boş yurdum bu timde. Yani bir daha Pabe Top neferi içi bizim hem eleyebilir wingerde oynaya hem poştu forward oynaya. Yani hem eleyebilir forward oynaya. Bu nefer özü, saman özün vagan yeri boşuydu bu timde. Benim nezarımı çok çok çömehlik eleyebilirdi. Ve hala indi Ayberdiyev'in intikabı bu değil. Ve özür ki mən ehsas edirəm Berdiyev modiriyyətdə ki traktorda çox-çox mühümmüdür. Bəzi modiriyyəti də çox qəvidir. Çün o nəfərat ki ismi rədd elədi. Vaqən mən özüm alanda qalmışdım ki bunlar öz timlərində var ki adda var. Vəli müvəffəq dərli. Vəli Berdiyev gəldi bunlar rədd elədi. Görsətdi ki özü təsmim tutur. Yəni Berdiyevdir ki burada təsmimi axarı və fənni tutur. Və bu özü bir daha bir sayı görsədir ki müvəffəq olacaq. Nə müvəffəqi ki tirəşdürdən iddiayı qəhrəmanımız ola, vəli bu müdiriyyət ki görsədir mən fikirəm hala get-bə-get yaxcı olacaqdır.